Üç dost vardı, hər biri birindən yaraşıqlı. Birinin adı Xan, birinin adı Kölgə, digərinin isə Cənab idi. Xan, çox çapkın bir oğlan idi, indiyə qədər bir çox sevgilisi olmuşdu. Kölgə, o da dəli dolu, zarafatçıl, qadınlara qarşı eynilə çapkın biri idi. Cənab isə fərqli idi. Ağıllı, gözəl yazar və əla bir şair idi. Sevgi ilə işi olmazdı. Aqressiv görünsə də ürəyi təmiz idi. Sevgiyə tövbəli idi və heç kəsi sevməzdi. Bu üç dostun günləri əylənmə, gəzmə və zarafatla keçirdi. Yalnız Cənab heç vaxt gülməzdi. Hətta bu yaşına qədər bir dəfə belə təbəssüm etməmişdi. Onun üzünü güldürmək heç kimə nəsib olmamışdı. Bir gün bu üç dost görüş təyin edib bahalı restoranda yeməyə çıxırlar. Yemək sifariş verib söhbət etdikləri vaxt içəri üç gözəl qız daxil olur. Xan və Kölgə dərhal onlara vurulurlar, amma Cənab yox. O sevgidən nifrət edirdi. Restorandan çıxan dostlar bir də baxırlar ki, az öncəki qızlara 3 kişi ilişir. Cənab məsələni sakitcə həll etməyə çalışır, amma qarşı tərəf söhbəti uzadır və nəticədə döyülürlər. Getməzdən öncə o 3 kişi deyir, bu burada bitməyəcək. İntiqam alacağıq. Qızları bu vəziyyətdən xilas edən dostlar, onları tək buraxmamaq üçün evlərinə aparmaq təklifi edirlər. Qızlar əvvəlcə razı olmasalar da qorxudan razılaşırlar. Yolda isə Xanla Kölgə aşiq olduqları qızlara gülə-gülə zarafat edirlər. Cənab isə susqun halda onları dinləyir. Qızları evlərinə ötürüb geri dönmək istəyəndə həmin döydükləri oğlanlar bu dəfə çoxluqla gəlib hücum edirlər. Dostlar döyülür, amma əzilmirlər. Ayaqda qalırlar. Daha sonra Xan və Kölgə aşiq olduqları qızlarla yenidən görüşmək istəyirlər və qızlardan bir şans istəyirlər. Zaman keçdikcə sevgili olurlar. Amma o 3 qızdan biri, ən gözəli Cənaba vurulmuşdu. Cənab isə onu sevmirdi. Qız bacılarına deyirdi, mən onu sevirəm, amma o məni sevmir. Hətta ağlayırdı. Qız Cənaba sevgisini etiraf edəndə Cənab soyuqqanlı şəkildə heç vaxt deyə cavab verir. Qız isə üzülərək deyir, sən çox daşürəklisən. Daş olsaydı çatlayardı bu sevgimin qarşısında. Xan və Kölgə sevdikləri qadınlara elçi göndərirlər və nişanlanırlar. Cənabla həmin qız da nişana dəvət olunurlar. Nişanda Cənabla o qız baxışırlar, amma Cənab gözlərini qaçırır və dostlarına xoşbəxtlik arzulayıb uzaqlaşır. Toy günü gəlib çatır. Hər kəs oynayır, rəqs edir, Cənab istisna. Boş yer tapmayan o qız gəlir, Cənabın yanında əyləşir. Rəqs üçün bir oğlan qızı dəvət edəndə Cənab icazə vermir. Qız təəccüblənir, onsuz da məni sevmirsən, niyə? deyə soruşur. Cənab cavab verir, mən heç kimin hissləri ilə oynamaram. O, oğlan yaxşı biri deyil. Toyda davaya çevrilən bu qarşıdurmada Cənab oğlanı döyür. Digərləri müdaxilə edir, dava yatırılır. Xan və Kölgə yeni həyat yoldaşları ilə bal ayına gedirlər. Cənab isə tək qalır. Cənab təkliyə qərq olmuşdu. Gecə vaxtı küçədə tək gedərkən birdən arxadan biri onu daşla vurdu. Cənab huşunu itirdi. Həmin anda o qız gəlir və yanğın musluğunu oğlanlara ataraq Cənabı xilas edir. Cənab huşunu itirir. Halda yerdə uzanmışdı. Ayılanda özünü toplayır, həmin oğlanları döyüb qaçırdır. Sonra isə o baş oğlanı yerə yıxıb döyməyə başlayır. Qız, burax, deyə yalvarır. Cənab buraxmır. Qız bu dəfə Cənabın başına bir şeylə vurur və Cənab yerə yıxılır. Cənab gözünü xəstəxanada açır. Yanında həmin qız dayanıb. Cənab əsəblə deyir, niyə buraxmadın? Hayfımı alacaqdım. Qız cavab verir, öldürərəkmi alacaqdın? Əgər sən də onlar kimi davranacaqsansa, nə fərqin qalır? Cənab cavab verməyə çalışdıqca qız onu hazır sözləri ilə susturur. Xəstəxanadan çıxdıqdan sonra bir kafedə oturub yemək yeyirlər. Qız deyir, mən çöplü şok alıb gəlirəm. Cənab başı ilə razılaşır. O əsnada bir oğlan gəlib qıza ilişir. Cənab durub oğlana yumruq atır və oğlanı yerə yıxır. Davaya çevrilən hadisə sonrası Cənab şotu verib qızla birlikdə oradan uzaqlaşır. Qız deyir, kaş etməzdin, düşmən qazandın. Cənab soyuqqanlı şəkildə cavab verir. Mənim yanımda olan bir xanıma heç kim toxuna bilməz. Bu, onun sonu olar. O arada Xan və Kölgə də balayındadır.
Cənabla qız isə gün keçdikcə bir-birinə yaxınlaşırlar. 6 ay sonra cənab sevgisini etiraf edir. Başlarda sevmərəm desə də sevir. 2 ay sonra nişanlanırlar. Xan və kölgə artıq geri dönüblər, onların da uşaqları var. Cənabla qıza xoşbəxtlik arzulayırlar. Lakin toy gününə 3 gün qalmış, kafedə döyülən oğlan qızı qaçırdır və cənaba mesaj göndərir. Tək gəl, yoxsa sevdiyin qadının cəsədini taparsan. Cənab heç kimə heç nə demədən gedir. Qızın dediyi yerə çatanda anlayır ki, bu tələyidir. Evə girər-girməz bomba partlayır. Hər kəs cənabın öldüyünü zənn edir. Amma cənab ölməmişdi, ağır yaralanmış və yaddaşını itirmişdi. O, 2 il komada qalmışdı. Ayılanda bura haradır, deyə soruşur. Yanına biri yaxınlaşıb deyir. Mən səni bu hala salan adamın düşməniyəm. Düşmənimin düşməni dostumdur. Cənab isə, heç nə xatırlamıram. Həmin adam, üzünü dəyişdirmişik. Çox pis yanmışdın. 1-2 günə özünə gələcəksən. Cənab sağaldıqca yaddaşı qismən yerinə gəlir və öyrənir ki, sevdiyi qadın artıq evlənib. Uşaqları var, cənab susur, heç nə demir. Oradan qaçır. O, buna inana bilmir. İçində bir yanğı, bir qəzəb var onu bu hala salan həmin oğlan. Əslində böyük bir baronun oğlu idi. Cənab plan qurur. Cənab planını qurmuşdu. Oğlanın baron atası aləmin ən güclü adamlarından biri idi. Cənab isə yaddaşını itirmiş, üzü dəyişmiş və kimliyini gizlədən bir adam kimi yenidən oyuna daxil olacaqdı. Zamanla güc toplayır, yeni əlaqələr qurur, ağlı ilə böyük mafiyaları ardınca sürüyür. Onun məclislərdə dediyi hər söz susqunluqla dinlənir. Cənab atsan qazanır, qorxulu bir adı olur. Düşmən tanımır, rəqiblərini tək-tək sıradan çıxarır. İllər sonra aləmdə tək bir söz dolaşırdı. Aləmdə yalnız bir hökmdar ola bilər. Ya cənab, ya baron. Başqa bir baron, əvvəlcə neytral duran biri, cənabın arxasında durmağa qərar verir. Onların savaşı başlayır. Bu zirvə mübarizəsi düz 3 il davam edir. Bu döyüş həm cənabı, həm baronu yalnızlaşdırır. Heç bir tərəf qalib gələ bilmir. Cənab isə bezmişdi. Artıq hər şeyə nöqtə qoymaq istəyirdi. Planını qurur, özünü zəif göstərmək, uduzmuş kimi davranmaq, baronu arxayın salmaq və son anda onu yıxmaq. Cənabın dostu həmin vaxt baron haqqında gizli sübutları toplamağa başlayır. Cənab isə baronu sözlərlə, yalan zəifliklə, sən qalib gəldin tərzi oyunla aldatmağa başlayır. Hər şey plana uyğun gedir. Cənab oğlana deyir, sən qalib oldun, mən uduzdum. Baron inansa da təslim olmur. O, öz gücündən o qədər əmindir ki, cənabın planını görə bilmir. Cənabın dostu bu vaxt polislərə bütün sübutları çatdırır. Cənab barona baxıb deyir, sən uduzdun, yolun sonudur. Mənə qarşı etdiklərinin bədəli bu olacaq. Baron qəbul etmir. Mən uduzmaram. Mən aləmin hökmdarıyam. Cənabla baron arasında sərt və amansız bir döyüş baş verir. Qılınc qılınca, güllə gülləyə, yumruq yumruğa. Axırda cənab qalib gəlir. Baron diz çökür. Cənab deyir, məni öldürdüyündən əmin olmalıydın. Sən kimsən? Deyə baron qışqırır. Cənab gözünə baxaraq cavab verir. 5 il əvvəl öldürdüyünü sandığın adamam. Baron gözləri böyüyərək deyir. Əgər bilsəydim, səni yer üzündən silərdim. Artıq gecdir, deyə cənab cavab verir. Baron silahına əl atır, atəş açmaq istəyir. Amma cənab daha tez davranıb onu vurur. Baron yerə yıxılır. Hər şey bitir. Cənabın dostu, illərlə yanında olan şəxs deyir. Başqa çarə yox idi. Sonra əlavə edir, mən mafiya deyildim. Dövlət illərlə bu adamı yıxa bilməmişdi, sən bacardın, cənab. Cənab sakitcə deyir, mən daha heç nə istəmirəm. Gedirəm, cənab kəndinə qayıdır. Üzü dəyişmiş olsa da dostlarına və yaxınlarına kim olduğunu açıq-aşkar bəyan edir. Mən cənabam, heç kim inanmır əvvəlcə. Amma danışdıqları, gözlərindəki ifadə və keçmişdən dediyi sözlərlə onları inandırır. Hər kəs şokda idi.
Bəziləri ağlayır, bəziləri sevinirdi. Amma bir nəfər vardı, o qadın artıq başqası ilə evli idi. Cənabla qarşılaşanda ağlayaraq deyir: "Bağışla. Mən bilmirdim. Məni öldü bilirdilər." Cənab isə soyuqqanlı şəkildə cavab verir: "Burada bağışlanacaq bir şey yoxdur. Mən qadınların sevgisinə inanmalıydım. Yanıldım. Səhv məndə idi. Xoşbəxt ol, ailənlə. Özünə yaxşı bax." deyib uzaqlaşır. Cənab bu şəhəri tərk edir. Başqa bir şəhərə köçür. Həyatını tək, sakit və kənarda yaşamaya qərar verir. Onun sevgisi bir qızın göz yaşında bitdi. Onun zəfəri isə aləmlərin sükutunda yazıldı. Cənab tək idi. Amma həm güclü, həm azad idi. Cənab artıq heç kəs değildi. Hökmdar, döyüşçü, şair, sevgidən qaçan bir kişi, bütün bu keçmişlərini arxada buraxmışdı. Kiçik bir şəhərdə, sahil qırağında özünə balaca bir ev tapmış, sadə bir kafedə işləməyə başlamışdı. Gündəlik, sakit həyat yaşamağa qərar vermişdi. Hər səhər günəş doğanda dənizə baxar, gözlərində nə isə gizli qalar, amma heç kimə danışmazdı. Onun kim olduğunu heç kim bilmirdi. Adını da dəyişmişdi, sadəcə şair gecələrin birində cənab sahildə oturmuşdu. Amma ruhundakı fırtına heç dinmirdi, dənizin səsi ilə səssizliyə qərq olmuşdu ki, arxasından bir səs eşitdi. "Sənə nə qədər axtardım, cənab." Cənab dönür. Qarşısında o qadın. Sevgisini itirdiyi, amma heç vaxt unuda bilmədiyi qadın. Artıq gözlərində illərin yorğunluğu, kədəri və bir az da peşmanlıq var idi. "Necə tapdın məni?" deyə cənab soruşur. "Kimsə sənə iz qoymamalı deyilsəydi, sənə bir qadının sevgisi iz buraxar, cənab. Səni ürəyimlə izlədim." Cənab gözlərini qaçırır. Həmişəki kimi. Onun gözlərindəki sualların cavabını verməkdən qaçırdı. Qadın davam edir. "Səni sevdim, hələ də sevirəm. Amma gecdir, bilirəm. Mən artıq başqasının həyat yoldaşıyam. Sadəcə bilmək istədim." "Sevmişdin məni." Cənab bir az susur. Səssizlik boğur hər kəsi. Nəhayət dilə gəlir. "Səni sevdiyim üçün uzaq getdim. Səni sevdiyim üçün geri dönmədim. Mən sevgini biləndə artıq hər şey üçün gec idi." Qadının gözləri dolur. Gecə sahilində küləklə birgə göz yaşları da əsir. "Bağışla," deyə qadın pıçıldayır. Cənab başını yelləyir. "Bağışlamaq deyil bu. Sadəcə. Son sözlərimizi deyək və gedək." Qadın dönüb uzaqlaşır. Cənab arxasından baxır. Sonuncu dəfə. O da bilir bu sondu deyə tanıyırdılar. Amma ruhundakı fırtına heç dinmirdi. Ertəsi gün cənab kafedə işləyərkən içəri bir uşaq girir. Əlində bir dəftər. Gəlib deyir: "Cənab dayı, bu şeiri oxuya bilərsən." Dəftəri açır. İçində sadə, təmiz bir uşaq şeiri var. Cənab asta-asta oxuyur. Birdən gülümsəyir. İllər sonra. İlk dəfə. Bir təbəssüm cənabın üzündə yaranır. Cənab o gün başa düşür. Bəzən insan bütün dünyanı itirər, amma bir uşaq səsi ilə özünü tapar. Bəzən bütün şəhərlərə nifrət edərsən, amma bir səssiz kənddə öz həyatını yenidən qurarsan. O artıq mafiyanın hökmdarı değildi. O sadəcə şair idi. Sakit bir kəndin sevimli adamı. Amma içindəki cənab heç vaxt ölməmişdi, sadəcə yatmışdı. Cənab yeni artıq şair illərdir yaşadığı balaca dənizkənarı şəhərdə öz həyatını qurmuşdu. Artıq insanların içində idi. Sakit həyat, sakit nəfəs, heç bir güllə səsi, heç bir qan izi. Sadəcə dənizin sakitliyi. Uşaqların gülüşü, kafe qoxusu. Amma keçmişin səssiz qaldığı heç bir yer yox idi. Bir gecə kafedə tək oturmuşdu. Qarşısında qəhvəsi, əlində bir dəftər, kiminsə uşağı üçün yazdığı sadə bir nağıl. Birdən qapı açıldı. İçəri 3 adam girdi. Yavaş-yavaş yaxınlaşdılar. Qulağına bir pıçıldama gəldi. "Cənab, səni salamlayırıq." Cənab dondu. Gözlərini yavaşca qaldırdı. Onların gözündəki ifadə tanıyırdılar onu. Onlar təsadüfi müştəri değildi. "Mən cənab deyiləm," sakit səslə cavab verdi. Amma bir nəfər gülümsədi. "Sənin gülümsəmən illər sonra ilk dəfə burada olmuşdu. Hətta bu gülüşünü belə yazmışıq.
Elə bilmirsən ki, səni təkcə düşmənlərin izləyir. Cənab qəhvəni bir qurtum alıb soruşdu. Kimsiniz? Biz illər əvvəlki baronun yerinə keçənlərik. Səni tanımayanlar çoxdur, amma səni unutmayacaq olanlar daha çox. O an cənabın içindəki şair cənab o gecə evinə gəlib köhnə çantasını açır. İçində bir dəmir qutuda keçmişdən qalan sənədlər, xəritələr və tapança var, onu uzun illər öncə torpağa bastırmışdı. Amma indi torpaq onu geri çağırırdı. Kafedə işlədiyi uşaq Cəmil bir şeyi hiss edir. Cənab dəyişmişdi. Şair dayı, sən yaxşısan, yaxşıyam oğlum. Sadəcə, uzun bir səfərə çıxacam. Yavaş-yavaş yox oldu. Cənab qayıdırdı. Mənim bu həyatla işim yoxdur artıq, deyə cavab verir. Gedə bilərsiniz. Lakin cavab sadə olmadı. Səni buraxmayacaqlar. Lakin cavab sadə olmadı. Səni buraxmayacaqlar. Oğlunu itirmiş bir baronun yerini alan adam, indi səni ailə düşməni elan edib. Əmr verilib. Cənab ya təslim olacaq, ya da yox olacaq. Cənab əvvəllər canını verəcək 2 nəfərlə görüşür, xan və kölgə. İllər keçsə də, bu üçlük bir araya gələndə vaxt sanki geri qayıdır. Xan artıq ata idi, kölgə bir şirkət qurmuşdu. Hər ikisi həyatını dəyişmişdi. Amma cənabı görəndə hamısı anlayır, sakitlik bitmişdi. Bu aləm səni rahat buraxmadı, hə, deyə kölgə gülümsədi. Bu aləm heç kimi rahat buraxmır. Sadəcə sıranı gözləyirsən. Cənab cavab verir. Xan soruşur. Plan nədir? Cənab cavab verir. Qayıdıram. Sonuncu dəfə. Bütün kölgələri aydın. Bütün kölgələri aydınlığa çıxarmaq üçün. Cənab, xan və kölgə yenidən meydanda. İllər öncə bir zamanlar əllərindəki güclə hökm etdikləri küçələr, indi yeni adlarla doludur. Amma bir şey dəyişməyib, ədalətə susamış kişilər yenə meydanda. Cənabın məqsədi sadə idi. Baronu yerindən endirmək. Özünü və dostlarını təmizləmək. Daha heç vaxt qaranlığa dönməmək. Amma bu savaş əvvəlkilərdən fərqli idi. Bu dəfə yalnız mafiyalar yox, dövlətin içindəki çirkablar da qarşısındaydı. Cənab indi sadəcə düşmənlə deyil, sistemlə döyüşəcəkdi. Cənab, xan və kölgə artıq köhnə deyil. Bəzilərinin ata, bəzilərinin iş adamı olduğu bu üç dost illər sonra yenidən gecənin kölgəsinə qayıdır. Amma bu dəfə fərq var. Onlar intiqam üçün yox, azad olmaq üçün döyüşəcəklər. Baronun yerinə keçən yeni adam, səssiz qurd ləqəbli biri, artıq təkcə aləmin yox, dövlətin içində də kök salmış bir sistemin başında idi. Onu yıxmaq sadəcə bir adamı yox, bütöv bir imperiyanı dağıtmaq demək idi. Cənab deyir, bu döyüş əvvəlkilərdən deyil. Əgər giririksə, geriyə yol yoxdur. Xan cavab verir. Bizi bu aləm böyütdü, bu aləm dəyişdi. İndi bu aləmi biz dəyişəcəyik. Kölgə gülür. İllərdir ağ paltar geyinirəm. Amma bu gecə qara köynəyimi geyindim, qardaş. Cənab 3 mərhələli plan qurur. 1. Səssiz qurdun maliyyə kanallarını kəsmək. 2. Onun toxunulmaz adamlarını bir-bir neytrallaşdırmaq. 3. Son olaraq baronu ifşa etmək və aləmdə onun arxasında duran sistemə zərbə vurmaq. Onlara kömək edən gizli biri var idi. Rüfət adında bir dövlət içində çalışan, amma bu çirkin sistemdən iyrənən məmur. Rüfət deyir, cənab, sənin haqqındakı əfsanələrdən çox şey oxumuşdum. Amma sən indi əfsanə deyilsən, sən onların qorxususan. Cənab gülümsəmir. Əfsanələr öləndə doğulur, mən hələ sağam. Planlar başlayır. Barona aid 3 gizli depo yandırılır. Onun əsas adamı Qartal Kamal şəhərdən qaçmaq istəyərkən xan tərəfindən tutulur. Kölgə onun telefonundakı bütün gizli yazışmaları çıxarıb sistemə ötürür. Artıq baron narahatdır. Hiss edir ki, bu dəfə qarşısındakılar əvvəllər gördüyü düşmənlərdən deyil. Bunlar hər şeyini itirmiş, amma qorxusuz adamlardır. Onun son gedişi qızı qaçırmaq olur. Cənabın illər öncə sevdiyi, indi isə sadəcə keçmişinin acı xatirəsi olan o qadın. Bir video göndərilir cənaba. Girdiyi ambarda hər tərəf adamla doludur.
Onların başında səssiz qurd dayanır. Gülümsəyərək. Cənab, neçə dəfə səni öldü bildilər. Neçə dəfə yox olmalıydın. Amma indi həqiqətən sondur. Cənab sakitcə cavab verir. Yox, bu dəfə sənin sonundur. Əvvəlcədən hazırlanan planla tavanlara yerləşdirilmiş bombaların siqnalları aktivləşir. Eyni anda Rüfət polis dəstəsini məntəqəyə göndərir. Xan və kölgə də gizli tuneldən girib döyüşə başlayırlar. Silahlar atılır, tüstü içində adamlar qaçışır. Cənab səssiz qurd ilə tək qalır. Onlar bir-birinə baxırlar. Yumruq, bıçaq, tapança nə varsa işlənir. Axırda cənab üstün gəlir. Tapançanı başına tutur. Səni öldürmək bəs etməz. Səni ifşa edəcəyəm. Baron gülür. İfşa etsən nə olacaq? Bu aləmi dəyişdirə bilməzsən. Cənab cavab verir. Amma özümü dəyişdirdim. Bu bəsdir. Cənab baronu canlı təslim edir. Bütün sənədlər audio və video sübutlarla birlikdə. Polis onu aparır. Cənab yanır, içində illərlə birikmiş alovla. Amma bu dəfə artıq yalnız qalmayacaq. Kölgə çiyninə əlini qoyur. Bitdi, cənab. Xan isə deyir. Bəlkə də ilk dəfə həqiqətən azadıq. Cənab daha bir əfsanə deyil. O indi bir insan, keçmişi, döyüşləri, sevgisi və peşmanlığı ilə dolu bir insan. Qanla yox. Düşüncə ilə qalib gələn bir insan, baron artıq həbsdə idi. Onun imperiyası dağılmış, sistemi çökdürülmüşdü. Səssiz qurd adını qorxu ilə çəkənlər indi onun adını unudurdu. Səssizlik bu dəfə qorxudan deyil, rahatlıqdan gəlirdi. Cənab xan və kölgə illərlə bu aləmin içində qanla, ağılla, səbrlə mübarizə aparmışdılar. İndi ilk dəfə öz adlarını təhlükəsizliklə yaşaya bilərdilər. Bir gün üç dost son dəfə bir yerdə toplaşır. Cənab çay süzür. Hər zaman sakit olan bu adamın üzündə bu dəfə dərin bir rahatlıq var idi. Xan deyir, sən həmişə tək getdin. Amma bu dəfə axıradək yanında olduq. Cənab gülümsəyir. Siz olmasaydınız bu döyüşü udmazdım. Mənə həyat borcunuz yoxdur. Amma dostluğunuzu heç kim əvəz edə bilməz. Kölgə zarafatla. Sən ciddi hisslərini danışırsan. Bu nədir, cənab? Gözlərim dolacaq axır. Hamısı gülür. Sonda cənab ayağa qalxır. Mən gedirəm. Son dəfə. Onlar ayağa qalxıb qucaqlaşırlar. Bu dostların son vidalaşması idi. Cənab kiçik bir dağ kəndinə köçür. Yeni ev alır. Tək yaşayır. Səhərlər günəşin çıxmağına, axşamlar ulduzlara baxır. Kitablar oxuyur, şeir yazır. Kimsə onun cənab olduğunu bilmir. Kimsə onun o əfsanə olduğunu anlamır. Sadəcə bir adam. Sadəcə bir nəfəs. Bir dəfə bir jurnalist həmin kəndə gəlir. Təsadüfən cənabla söhbət edir. Cənab ona bir cümlə deyir, vəssalam. Həqiqi güc. Sükutda gizlidir. O jurnalist heç vaxt bilmədi ki, qarşısındakı adam illərlə. Aləmləri silkələyən, baronları diz çöktürən, sevgidən qaçıb sonda özünü tapan cənab idi. Cənab bir gün evində oturarkən qarşısındakı dəftəri açır. Sonuncu sətiri yazır. Bəzən tək qalmaq, hər kəsin içində itmək, səssiz yaşamaq. Elə ən böyük azadlıq budur. Dəftəri bağlayır. Gülümsəyir. Pəncərədən günəş düşür. Uzaqda uşaq səsləri gəlir. Cənab ayağa qalxır, pəncərəni açır. Və həyat sakitcə davam edir.